Azərbaycanda növbəti dəfə heyvanlara qarşı qəddarlıq faktı qeyd alınıb. Müvafiq görüntülər Bakı-Astara avtomagistralının Ələt qəsəbəsindən keçən hissəsində çəkilib. Belə ki, Mercedes Vito markalı mikroavtobusun sürücüsü nəqliyyat vasitəsinin damında iki xırda buynuzlu heyvan keçi daşıyıb. Yüksək sürətli yolda heç bir maniye olmadan şiddətli hava axınına məruz qalan ayağı bağlı heyvanların narahatlığı çəkiliş zamanı aydın müşahidə olunub. Hadisənin görüntülərini təqdim edirik.